Bizim dəvət edədi içib bax qardaş. Mənim övladım olmadı və mən falan bəlanın içindeydi. Getdim ora, qalmışsın dediyiniz kimi o fəhləsini gördüm, mənim övladım oldu. Dəvəşim, bunlara ən belə, yəni onu başa salmaq üçün. Bax, qardaş, sual verir ki, qardaşlar, Azərbaycanda ən məşhur əhvalatlar, qissalar, yəni şirk qoşanların ən mötəbər rivayətlərindən biri də budur ki, deyirlər ki, mənim uşağım olmurdu, mənim belə problemlərim var idi, belə-belə xəstəliyim zadım var idi, hara girdim, heç kim ona əlaç tapa bilmirdi, uşağım olmurdu, xəstəliyim sağalmırdı, amma mənə deyirlər, get filan pirə, 10 dəfə bu yana fırlan, 10 dəfə o yana fırlan, 3 dəfə buradan keç, 2 dəfə oradan keç, bir dənə qara qoyun kəs, bir dənə ağ buynuzun əvlünə kəs. Onu elədim və deyir, Allah subhanət Allah övlad verdi, xəstəliyimi sağaltı verək və s. Deyir, bunlara nə tutarlı, kəsərli cavab vermək olar. Və həqiqətdə, qardaşlar, düzdür, bu sualın cavabı növbəti şübhədə var. Amma qısa da olsaq deyək ki, unutmaq lazımdır ki, qardaşlar, Allah subhanət Allah insanın xəstəliyinə şəfa verən və yaxud da insana övlad verən kimdir? Allah subhanət Allah'dır. Ancaq unutmaq lazımdır ki, qardaşlar, Allah subhanət Allah'ın öz quluna göndərdiyi nə var? Sınaq var, fitnə var. Bəla var, yəni fitnə sınaq mənasındadır. Yəni Allah subhanə ona sınaq göndərir və Allah subhanə onu həmən sınaq qarşısında qoyur. Necə ki, insan məsəl üçün pirə gedir və sonra uşağı olur və uşağı Allah'a kimə nisbət eləyir? Həmən pirə nisbət eləyir. Elə bilir ki, uşağı verən kimdir? Həmən pirdəki və ya və s. Və həqiqətdə, alimlərin bu məsələdə yəni olan rəyi odur ki, alimlər deyir ki, bu məsələ odur ki, yəni Allah Subhanahu Taala'nın, yəni onun ona əlac verməsi, şəfa verməsi, ona uşaq verməsi qəza qədərlə həmin halla nəyinir? Üst-üstə düşür. Necə ki, misal üçün, biri nəzir edir ki, oğlu məsələdən kəsin, qurban kəsəcəm. Yəni, onun əsgərdən sağ gəlib, yəni qurbanla bağlı idi. Yox. Kimdəsə gəlmir, kimdəsə nəyinir? Gəlir. Kimsə elə zənn edir ki, qurbana görə gəldi, yəni cahillər. Amma kimsə isə deyir ki, əlhəmdə Allahın qədəri idi. Gəlməməli, deməli gəlməli. Və ya da gəlməli, deməli gəl. Aydın qardaşlar. Yəni, belə başa salmaq lazım. Bu əslində, qardaşlar, İslam dini iman dinidir. Xüsusən də bu etiqadı məsələlər, bu əqidə məsələləri iman məsələləridir. O məsələlərdə onları elə başa salmaq lazım ki, Allah subhanahu taalanın insanlara göndərdiyi sınaq var. Yəni, çətinliyə düşdükləri halda, bu problemə düşdükləri halda Allahın onlara gördüyü sınaqlar var. Və Allah subhanət hala onlara onun yanında uşaq verməsi və ya da onun yanından gələndən sonra xəstələrinə şəfə əlac olması sanki onlara nədir artıq? Bir sınaqdır, bir sınaqdır ki, onlar həmən bu əlacı, bu şəfanı, bu övladı Allaha nisbət eləyəcək, yoxsa kimə nisbət eləyəcəklər? Həmən qəbirdə yatanlara. Yalnız yəni bu cür var. Amma o insanda əgər iman varsa, dərk eləyəcək, eləyəcək. Yox, əgər insan imana deyil, görməyə, müşahidəyə, öz gördüyünə üstünlük verirsə, yəni heç bir şeylə onu inəmək olmaz, ispat eləmək olmaz, inandırmaq olmaz. Çünki, baxın, görün qardaşlar, ən birinci Quranı açırıq, Fatihənin sonra gəlir. Dəlikəl kitəbu lə rəybəfi, sonra ayənin davamı necədir? Əllədən yu'minunə bil qeyb. O kəsə ki, nəyə inanır? Qeybə. Demədi o kəslər ki, görürlər. O kəslər ki, eşidirlər. Allah da nə dedi ki? O kəslər ki, qeybə inanır. Bu dinin əsası onu ilə qurulub. Yəni, Muhammed s.ə.v. kimsə Cəbraili mələk formasını görmüşdür Muhammedə ayənaz eləyəndə? Haldan biri də ki, Peyğəmbər s.ə.v. təlliyir, sıxıntı keçirir, dəvənin ayaqları torpağın altına girir, dəvənin vəziyyəti ağırlaşır, tab gətirə bilmir, dəvə çökür və s. Aydın da aydın deyil. Muhammed s.ə.v. halı dəyişilir. Amma heç kim gözündən görməmiş ki, Cəbrail gəlir, ay cəmat, baxın, iki dənə aya getdi Peyğəmbər s.ə.v. Heç kim görməmişdir. Ona görə də müşriklər, yəni iman əhli ona görə, iman əhli salih müşriklər də ona görə müşriklər. Çünki onlar görməyə daha çox üstünlük verirlər. Bugün bax gör, nə qədər öz içimizdən olan, yəni özünü İslama nisbət eləyən o cahillər, bax deyir ki, mən Allaha da inanam, kitaba da inanam, Qurana da inanam, amma ölməyə, dirilməyə də inanmıram. Bu ölmək, dirilmək harda yazılır? Quranda. Deməli, sən Qurana inanman, iman gətirmişsən də. Var yoxsa yoxdur, qardaşlar. Çünki o əslən imanın nə olduğunu bilmir. Nədir deyir, inanırım, inanıyor, iman gətirməyə lazımdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.